Bizim üçün ilkin olaraq maraqlı olan sual ondan ibarətdir ki, bu il biraz fərqlidir. Pandemiya şərtləri daxilində biz tədrisə başlayırıq. Bütün bunlar necə tənzimlənəcək? Doğrudur, əvvəlcədən bütün qərarlar açıqlanıb, amma nəzəriyyə başqadır. Bunu praktikada tətbiq etmək tamamilə başqadır. Təşəkkür edirəm mənə dəvət etdiyinizə görə. Mən fürsətdən istifadə edib həm sizi, həm bütün Azərbaycan xalqını yeni tədris ili münasibətlə təbrik edirəm və bu tədris ili hər mənada fərqlidir. Birinci ona görə fərqlidir ki, bu tədris ilində biz bir yeni zəfər ruhu ilə başlayırıq tədris ilini. Bu mənada bütün Azərbaycan xalqını zəfərimiz münasibətlə təkrar təbrik edirəm və bilirsiniz ki, məhz bu səbəbdən bugün bütün dərslər Qarabağ-Azərbaycandır mövzusu ilə başlayacaq. Eyni zamanda o mənada fərqlidir ki, biz pandemiyadan sonra ənənəvi tədrisə qayıdırıq və bu şəraitdə tədrisi təşkil etmək yeni vəzifələr qoyur təhsil müəssisələri qarşısında. Ancaq bütün hallarda biz təhsilin təşkilini mövcud qaydalar çərçivəsində, Nazirlər Kabinetinin karantin rejimində fəaliyyətlə bağlı qaydaları var. 24 may tarixində karantin rejiminin müəyyən qədər yumşaldılması haqda qaydalar var. Bu qaydaları gözləməklə, yəni sosial məsafəni gözləməklə tədris təşkil olunur. Eyni zamanda məktəbə daxil olarkən bütün şagirdlər və təhsil işçiləri, onların temperaturları ölçülür. Onlar hər hansı bir əlamətləri varsa dərhal izolyasiya olunmalıdırlar. Həm şagirdlər, həm təhsil işçilərinə aiddir bu. Həmçinin yeni qaydalar artıq təsdiq olunub. Bugündən bu qaydalar bütün təhsil müəssisələrinə çatdırılır və bu qaydaların bir çoxları imkan verəcək ki, məktəblər öz fəaliyyətlərini yeni şərtlərlə qura bilsinlər. Professor, bilmək istəyirik. Deməli, iki əsas məsələyə diqqət yetirmək lazım olacaq. Birinci, pandemiya qaydaları, bir də tədrisin özü yeni formatda qurulacaq. Elə ilkin olaraq pandemiya qaydalarından istəyirik ki, siz bir daha valideynləri və müəllimləri məlumatlandırasınız. Məsələn, müəllimlər korona testindən keçməyən, vaksin olmayanlar buraxılmayacaqlar. Və bu təhsilə ümumilikdə təsir etməyəcək. Çünki bildiyimizə qədər hələ də o sayı var, o müəllimlər var. Doğrusu, orada o qayda, o məsələlərə təkrar baxıldı və yaxşı xəbər bundan ibarətdir ki, artıq bugün təhsil işçilərinin 90%-dən artığı COVID pasport əldə edib. Yəni, bizə 10%-in taliyyə maraqlıdır həm də. 10%-in taliyyə, onlar çox kiçik bir hissə olduğundan, məsələn, ucqar kəndlərdə ola bilər ki, hansısa bizim təhsil işçisi vaksinasiya olmuyor, amma həmin kəndlərdə təmas və belə deyək də, orada yoluxma ehtimalı da çox aşağı olduğundan və biz qaydalar şagird sayı 200-ə qədər olan məktəblərə bu istiqamətdə Yəni, onlara şans yaradılıb. Onlara şans yaradılır, çünki belə qaydalar artıq bunu özündə ehtiva edir ki, şagird sayı 200-dən az olan məktəblərdə ola bilər ki, məsələn, biz burada məsələn çox sadə, deyək, məsələn, 12 işçi var, onun biri ya ikisi vaksin olunmayıbsa, bu orada çox belə ciddi ola bilər ki, onun hansısa səhəti ilə bağlı problemləri ola bilər və bu tarixə qədər əks göstəriş sertifikatı əldə etməmiş ola bilər və müəyyən yaşadığı yerin ucqar olması ilə əlaqədar vaxtı-vaxtında gedib bu sənəd işlərini həll edə bilməyə bilər və bu səbəbdən biz bu nüansları müzakirə elədik və Nazirlər Kabineti ilə də bu məsələlər müzakirə olunub və düşünürük ki, artıq 90%-dən artıq, yəni ki, oktyabrın 1-də bu rəqəm daha yüksək olacaq, çünki proses çox intensiv də davam edir və həm də mən minnətdaram bizim bütün bu peyvəndlənmiş təhsil işçilərinə ki, onların sayəsində bu məktəblər açılır. Elnur müəllim, bir sualım da olacaq. Xüsusilə də biz bilirik ki, bəzi məktəblərdə şərait bir o qədər də yaxşı deyildi. Təbii ki, hələ də elə məktəblər böyük ehtimalla qalmaqdadır, amma bəzi məktəblər əsaslı şəkildə təmir də ediliblər. Xüsusilə də nəzərə alsaq ki, pandemiya müddətində şagirdlər məktəbə də getmədilər. Bu imkan da var idi. Hansısa bir işlər görüldümü xüsusilə də təmirə ehtiyacı olan məktəblərlə bağlı? Bəli, bilirsiniz, son illərdə ölkədə təxminən 3000-ə yaxın məktəb əsaslı təmir olunub ya yenidən inşa olunub. Bu, hər il
çoxlu sayda məktəbdə bu fəaliyyətlər baş verir. Bu il 88 məktəbdə əsaslı təmir və yaxud da yeni məktəblər inşa olunub. Bura mən cari təmirlər daxil edirəm. Çoxlu məktəblərdə də cari təmir işləri həyata keçirilir və bu cari təmir işləri də kifayət qədər həcmli olur. Ancaq yalnız bir il ərzində artıq təxminən 100-ə yaxın məktəb əgər yenidən inşa olunur və yaxud da əsaslı təmir olunursa və bu hər il davam edir. Növbəti illərdə də bizim proqramlar nəzərdə tutulub ki, bu saylar daha da artırılsın və bütün ölkənin hər yerində təhsilin keyfiyyəti bərabər olsun. Söylədiniz ki, əsaslı təmir işləri aparılan məktəblər var və mənim üçün xüsusilə maraqlıdır ki, pandemiyadan öncəki müddətdə və indiki müddətdə, yəni fərq varmı həmin sayda? Çünki az öncə də qeyd elədiyim kimi bu dəfə şərait daha yaxşı idi, daha çox idi. Bilirsiniz, bu fəaliyyətlər əvvəlcədən, bir il əvvəlcədən planlaşdırılmış əsaslı tikinti və inşa proqramları əsasında həyata keçirilir. Hər il və dövlət büdcəsindən təsdiqlənmiş hansısa bir büdcə əsasında həyata keçirilir və bu əvvəlcədən planlaşdırılır, razılaşdırılır, saylar müəyyən olunur və həmin saylar hədəf olaraq götürülür və biz hər il çalışırıq ki, o hədəfə çataq və əgər imkan olursa da üstələyək. Yeri gəlmişən Nazirlər Kabineti də yeni tədris ilinin başlanması ilə həm ali məktəblərdə və orta ixtisas məktəblərində qərar verib. Yəqin ki, bu qərarı biraz sonra birlikdə ilə açıqlayacaq, sizə də suallarımız olacaq. Bizim əməkdaşlarımız paytaxtın bir neçə məktəblərindədir və orada tədris prosesini izləyəcəkdir. Elə birlikdə də biz onu sizinlə birlikdə müzakirəmizi aparacaq. Elə dünən də məktəblərin birində olub. Bilmək istəyərdik, həm yeni məktəblər və məktəblərin təmiri necə həyata keçirildi və xüsusilə pandemiya qaydalarına nəzarət necə aparılacaq, həm dizinfeksiya tədbirlərindən görmüş, maska və digər. Bu tədbirlər nəzarət prosesi necə aparacaq təhsil naziri? Bizim keçən il hibrid şəkildə tədrisin təşkili qaydaları var idi və bu ildə yeni qaydalar artıq təsdiq olunub. Bütün bu qaydalarda çox ciddi dəyişikliklər baş verir. O mənada ki, məktəbin hər bir məktəbdə bu pandemiya qaydalarının nəzarətlə bağlı məsul şəxs müəyyən olunub məktəb direktoru tərəfindən. Həmin məsul şəxsin əsas vəzifəsi bu pandemiya şəraitində tədrisin təşkili ilə bağlı qaydalara riayət olunmasını izləmək və lazım gəldiyində müvafiq addımlar atmaqdır. Eyni zamanda Təhsil Nazirliyi tərəfindən mütəmadi olaraq monitorinqlər keçirilir. Misal üçün, mən sizə deyə bilərəm ki, keçən ilki tədris ilində hibrid şəkildə tədris təşkil olmuşdu və bu hibrid şəkildə tədris olunma o demək idi ki, şagirdlər həftənin 3 günü məktəbə gəlirdilər. Həmin 3 gün ərzində məktəbdə bu qaydaların necə riayət olunmasına nəzarət etmək məqsədi ilə keçən il 400-dən artıq məktəbdə əvvəlcədən xəbərdar olunmadan Təhsil Nazirliyinin göstərişi əsasında təhsildə keyfiyyət təminatı agentliyi tərəfindən yoxlamalar keçirilib. Komissiya üzvləri məlumat vermədən məktəbə daxil olurlar. Məktəbin girişindən başlayaraq məktəbdə otaqlardakı qaydaların necə riayət olunması, sanitar qovşaqlarda təmizlik, məktəbdə dezinfeksiya və gigiyena, epidemioloji vəziyyətlə bağlı real durum qiymətləndirilir. Xüsusi qiymətləndirmə vərəqələri tərəfindən qiymətləndirilir və sonradan təhlil olunaraq həmin məktəblərlə bağlı müvafiq tədbirlər görülürdü, əgər qaydalara riayət olunmurdu.